Şəhid Sahil İbrahimov dəfn edildi. İyunun 3-də 1-ci Qarabağ müharibəsinin daha bir itkin şəhidi İbrahimov Sahil Nurəddinoğlu dəfn edildi. Suraxanı rayon icra hakimiyyətinin təşkilatçılığı ilə keçirilən dəfn mərasimində rayon icra hakimiyyətinin başçısı Adil Əliyev, rayonun hüquq mühafizə orqanlarının rəhbərləri, rayon icra hakimiyyəti başçısının müavinləri, Müdafiə və Daxili İşlər Nazirliyinin əməkdaşları, şəhidin ailə üzvləri, doğmaları, şəhid ailələri, müharibə iştirakçıları və rayon ictimaiyyəti iştirak ediblər. Şəhid üçün cənazə namazı qılındıqdan sonra itkin şəhidin nəşinin qalıqları, yaylım atəşi, hərbi orkestrin müşayiəti ilə dövlət himnimizin sədaları və şəhidlər ölməz, vətən bölünməz şüarı altında torpağa tapşırılıb. Şəhidin ruhuna dualar oxunub, məzarının üzərinə əklilər qoyulub, gül dəstələri düzülüb. Tabutun büküldüyü Azərbaycanın 3 rəngli dövlət bayrağı rayon icra hakimiyyətinin başçısı Adil Əliyev tərəfindən şəhidin yaxınlarına təqdim olunub. Dəfn mərasimində rayon icra hakimiyyətinin başçısı Adil Əliyev çıxış edərək Azərbaycan ordusunun Ali Baş Komandan Prezident cənab İlham Əliyevin rəhbərliyi ilə əldə etdiyi şanlı qələbədən danışıb. 1-ci Qarabağ müharibəsi qəhrəmanlarının missiyasının uğurla tamamlandığını bildirib. O döyüş meydanında qazanılan zəfər nəticəsində həm ərazi bütövlüyümüzün və suverenliyimizin bərpa olunduğunu, həm də başımıza gətirilən müsibətlərin qisasının alındığını diqqətə çatdırıb. Qeyd edək ki, 1970-ci il iyulun 23-də Ermənistanın Amasya rayonunun Çivinli kəndində anadan olan Sahil İbrahimov 1993-cü il fevralın 9-da Ağdərə rayonunun Mehmanə kəndi istiqamətində gedən döyüşlərdə itkin düşmüşdü. Dəfn mərasimindən sonra ehsan süfrəsi açılıb.